Verilmiş bir qurda n natural ədəddir. n-in ala biləcəyi ən kiçik qiyməti tapın. Beləliklə, hər iki tərəfin uzunluğu n-dir. Gəlin görək n-in ala biləcəyi ən kiçik qiymət hansıdır? Belə ki, n kiçik qiymət aldıqca, piramidanın bu hissəsi daha alçaqda olur. Əgər bu hissənin yüksəkliyi sə, onda n daha da böyük qiymət alacaq. Məsələn, burada belə bir üçbucaqlı şəkil Aydındır ki, bu tərəf bu tərəfdən qısa olacaq nin kiçik qiymətini almaq üçün bu tərəfi mümkün olduqca qısa etməliyik. Bəs yaxşı, bunu çox qısa etsək nə baş verər? Gəlin bu üçbucağı aşağı qədər düzləşdirəyik. Onda bura üçbucağın təpəsi olacaq. Bura və bura da en olacaq. Ümid edirəm sizin üçün aydındır. Sadəcə olaraq üçbucağı düzləşdiririk. Bu halda bu iki tərəf oturacaqdı olacaq. Onda üçbucağın bu hissəsi də bura olacaq. Çəhrayı rənglə qeyd edək. Enin ala biləcəyi ən kiçik qiymət burada olacaq. Ola bilər düşünərsiniz ki, bu ümmiyyətlə üçbucaqlıqdır mə? Biz üçbucağı onun oturacağına doğru sıxaraq xətt əmələ gətirdiyik. Bu halda da n-in ala biləcəyi ən kiçik qiymət 7.5-dir. Hər bir n 15-in yarısına bərabərdir. Bu üçbucağı aşağı sıxmaqla n-in ala biləcəyi ən kiçik qiyməti tapdıq. n 7.5-dən kiçik ola bilməz. Şərtdə isə deyilir ki, n natural ədəddir. Ona görə də bunu üçbucaq olması üçün 7.5-dən böyük olmalıdır. Yəni n 8-ə bərabər olacaq. Düzgün cavab C-dir. Bu olduqca vacibdir. Qeyd etdim ki, üçbucağın üçüncü tərəfi digər iki tərəfin cəmindən həmişə kiçikdir. Əksisi olduqda aldığımız fiqur üçbucaq olmayacaq. Əgər üçüncü tərəf digər iki tərəfin cəminə bərabərdirsə, deməli bu xətt olacaq. Çünki bura da üçbucağın bu təpə nöqtəsinə oturacağı doğru sıxırıq. Maraqlı misal idi. Növbəti misala baxaq. Aşağıdakı ədədlər çoxluğundan hansı üçbucağın tərəflərinə əks ettirir? 2, 2 və 5. Bu da əvvəlki misalla oxşardır. Üçbucağın iki tərəfin cəmi üçüncü tərəfdən qısa ola bilərmi? Bilək ki, üçbucağın bir tərəfi 2, digər tərəfi də 2 olarsa, üçüncü tərəf 5 ola bilməz. Hətta bu üçbucağı düzləşdirsəydi, üçüncü ən uzun tərəf 4 olmalı idi. Deməli, bu üçbucaq deyil. Digər cavablara baxaq. 3, 3 və 5. Bu üçbucaq ola bilər. 3 + 3 6-ya bərabərdir. Bu üçbucağı düzləşdirdiyidə bu tərəf 6 olmalıdır. Onları birlikdə sıxsaq 3 və 3 olacaq. Onda 3-cü tərəf də çox kiçik olacaq. Bu 0 və 6 arasında 1 ədəd olacaq. Deməli 5 də ola bilər. Bu doğru cavabdır. 4, 4 və 8. Eyni şəkildə üçbucağı sıxaq. Bu iki tərəf 4 olacaq və üçüncü tərəf 8-dən kiçik olmalıdır. 8 almaq üçün bu üçbucağı sona qədər düzləşdirib xətt almalıyıq. Bir daha qeyd etdim ki, üçbucağın tərəfi digər iki tərəfin cəmindən böyük ola bilməz. Deməli, doğru cavab B-dir. Aşağıdakı şəkildə L və M paralel düz xətləri T xətti ilə kəsişir. Bu iki düz xəttin üçüncü xəttlə kəsişməsidir. Bu xətlər paraleldir. Ona görə burada kiçik oxlar var. Bucaq 1 və bucaq 2 haqqında verilənlərdən hansı doğrudur? Xatırlayırsınızsa, biz əvvəlki videoların birində bucaq oyunu oynamışdıq. Gəlin bucaq 1-ə baxaq. Bucaq birin uyğun bucağı gördüyünüz kimi burada olacaq. Onlar bərabərdir. Bu iki bucaq bərabərdir. Bu halda bunun da dərəcə ölçüsü bucaq 1 ilə eynidir. Deməli bu bucaq 1-dir. Bu da bucaq 2-dir. Gördüyünüz kimi onlar qonşu bucaqlardı. Onların cəmi bizə 180 dərəcə verəcək. Bu iki bucaq birlikdə 180 dərəcəli açıq bucaq əmələ gətirir. Deməli, bu bucaq və bu bucaq qonşu bucaqlardır. Bu bucaq da bucaq 1-ə bərabər olduğuna görə deyirik ki, bucaq 1 və bucaq 2 qonşu bucaqlardır. Gəlin indi cavablara baxaq. Xeyr, bucaq 1 bucaq 2-yə bərabər deyil. Bucaq 1 bucaq 2-nin tamamlayıcısıdır. Tamamlayıcı bucaqların cəmi 90 dərəcəyə bərabər olmalıdır, lakin bunlar qonşu bucaqlardır. Bu da doğru cavab deyil. Bucaq 1 və bucaq 2 qonşu bucaqlarda bəli, doğru cavab bu olacaq. Əlbəttə misala baxaq. A və B-nin hansı qiymətlərində M N O P dörbucaqlısı paralelogramdır? Bu dörbucaqlının paralelogram olmaq üçün qarşı tərəfləri bərabər olmalıdır. Qarşı tərəfləri paralel olan paralelogram çəkməyə çalışın, lakin qarşı tərəfləri bərabər olmasın. Əgər iki tərəf bir-birinə bərabər deyilsə, deməli paralel də olmayacaq. Qarşı tərəflər bərabər olduğu üçün 4a + b = 21 yazırıq. Çünki paralelogramın qarşı tərəfləri bərabərdir. Eyni qaydada 3a - 2b də 13-ə bərabər olmalıdır. 3a - 2b = 13. 2 dəyişəni olan 2 ədəd xətti tənlik aldıq. Burada həm a-nı, həm də b-ni tapmalıyıq. Gəlin b-ni islah etməyə çalışaq. Bu bərabərliyin hər iki tərəfini 2-yə vuraq. Bu halda b-ləri islah edə bilərik. 8a + 2b = 42 alırıq. 2b və -2b islah olunur. Bu iki bərabərliyi toplayaq. Sol tərəfdə 3a + 8a, yəni 11a alırıq. Çıx, -2b + 2b 0-a bərabər olur bərabərdir 42 + 13, yəni 55. Davam edək. Hər iki tərəfi 11-ə bölsək, a = 5 alırıq. Al 5dirsə, b nəyə bərabərdir? Bunu birinci bərabərlikdə yerinə qoyaq. Belə ki 4 * 5 + 21-ə bərabərdir. 20 + b = 21. Hər iki tərəfdən 20 çıxsaq b = 1 alırıq. Beləliklə a 5-ə, b də 1-ə bərabərdir. Düzgün cavab b variantıdır. Növbəti suala baxaq. ABCD dördbucaqlısı paralelogramdır. Bitişik bucaqlar konqruentdirsə, aşağıdakılardan hansı doğrudur? Gəlin baxaq. Əvvəlcə paralelogram çəkəyim. Bir qədər tələsi çəkəcəm. Paralelogramda qarşı tərəflər paralleldir. Lakin burada əlavə bir məlumat da verilib. Deyilir ki, bitişi bucaqları konqruyentdir. Yəni bu bucaq bu bucağa konqruyentdir. Şərhdə verilib ki, bitişi bucaqları konqruyentdir bilmirəm. Onlardan biri ya hamısı konqruentdir. Əslində bu eyni mənayəyə gəlir. Yəni bu bucaq bu bucağa konqruentdirsə maraqlı bir hal baş verir. Belə ki, onların hər ikisi 90 dərəcə olmalıdır. Bu barədə bir qədər düşünün. Gəlin burada paralelogramın aşağı hissəsini çəkək. Bu xətt buradakı kəsən olacaq. Budur, paralelogram olduğundan bu xətt bu xəttə paraleldir. Deməli, iki paralel xətt üçüncü xəttlə kətişir. Bu bucaq bu bucağa konqruentdir. Onlar uyğun bucaqlardır. Bu bucaqla da bu bucaq qonşu bucaqlardır. Yəni cəmləri 180 dərəcəyə bərabərdir. Deməli bu qırmızı və qəhvəyi bucaqlar qoşu bucaqlardı. Yaxud da bunu bucaq 1 və bucaq 2-yə adlandıraq. Onların cəmi 180 dərəcəyə bərabərdir. Bucaq 1-in dərəcə ölçüsü + bucaq 2-nin dərəcə ölçüsü = 180-ə. Lakin burada deyilir ki, onlar konqruentdir. Bunlar bitişik bucaqlardı, elə deyilmi? Bucaq 1 və bucaq 2. Bu bucaqlar bitişikdir. Əgər bu bucaqlar konqruentdirsə, deməli onların dərəcə isidir eynidir. Yəni hər ikisi 90 dərəcədir. Paraleloqramda bitişik bucaqlar konqluentdirsə deməli bu bucaqlar 90 dərəcədir. Bu bucaqlar 90 dərəcədirsə bu bucaqlar da 90 dərəcə olacaq. Bu halda aldığımız fiqur paraleloqram olmur. Bu halda düzbucaqlı alırıq. Burada ABCD dördbucalısının kvadrat olduğu verilib. Kvadrat ola bilər, lakin kvadrat olması üçün bütün tərəflərin bir-birinə bərabər olduğu verilməlidir. Deməli, düzgün cavab A deyil. ABCD dördbucalısı romdur. Xeyr, romda da bütün tərəfləri bir-birinə bərabərdir. Bu məsələnin şərtində qeyd olunmayıb. ABCD dördbucalısı düzbucaqlıdır. Bəli, çünki bilirik ki, bütün bucaqlar 90 dərəcədir. Düzgün cavab C variantı olacaq.